我啊，对人这里，给谁？这。O da ha. Kuba'dan gönderdi. Kuba'dan gönderdi. Kurtbasa orada. Kurtbasa. Yerli itimizle belediye. Ne bir reaksiyası ne kadar? Yallı itti. Biraz da vardı itler. Haşlat bana da. Kaşak da abi. Bu güzeldi. Hamısı erkeydi abi. Bu ondan da kaşak da ağzı. Salam hörmətli izləyicilər, bu gün Sabunçu İt Bazarına sizləri salamlayırıq. Sizlər üçün çəkilişlə eləmişik, əlimizdən gəldiyi qədər eləmişik. Bu gün biraz az it vardı. Əlimizdən gəldiyi qədər sizlər üçün çəkiliş elədik. Sizlər də baxın, bu videomuz qısa olacaq. Bizlərə dəstək üçün videonu maksimum bəyənin. Yəni bu videomuz azdır deyə, yəni burada dəqiqəsi azdır deyə az izlənəcək. Xahiş edirik ki, videonu durun, videonu bəyənin, paylaşın ki, çox baxılsın. Bu küçüklərin də qiyməti indi, qardaş deyibdir. Əladlarımı. İkinci kanalımız da bu videonun adında olacaq. Mütləq digər kanalımıza da abunə olun ki, bu videoları digər kanalımızda paylaşacaq. Ümumiyyətcə, digər kanalımıza bir kütləvi çəkil eləyəni, yəni digər kanalımıza ola bilsin videoları pastayanını paylaşdıq. Çeçili sizler için kıymetleri soruşun. Nerede kardeş bunun cinsi? Anadolu. Anadolu. Allah. Bunun boyu neçədir? Boyu 85'den yukarı. 85'den yukarıdır. Çüləkli, bilmirəm. Səsləri necə eşidəsiz? Bunun neçə yaşı vardı? 1 yaş yarım var. Bu tarafa cevap. Üstü ütləyə ayılmıyor belə. Yaş yarım da hala ayılmıyordu. Bu yaman gecə ayrılırlar bunlar. Bizdə də biri var. Bir yaşı keçib ala almır. Əladır. Anadolu çoban iti dedin də? Hə, hə. Tüşlərin Anadolu çoban iti. Ha, oynamaq istəyir elə ancaq. Neçə deysən bu qiyməti? Valla 550-yə verir. 550-yə. Orada 550 manata. Çəkisi nə qədərdir buna? 80-dən yuxarı. 80-dən yuxarıdır. Mən kamera çəkilisinə geçdim uzaqdan çəkimə. Ki tam rahat görə bilim. Danı yaxından çəkəndə. Qardaş, nömrəyə deyirsən? 050 559 3828 Ünvan harada aid dedin qardaş? Ünvan Məhəmməd. Məhəmməd kəndi. Məhəmməddə də yaxşı iç saxlayanlar var ha. Sənə bu bir təəccüb. Sən bunu sat, sənə bir təəccüb eləyəcək bu. Təzdirib eləyə bilsən. Çatın da da. Böyük iç saxlamaq. Belə deyim, da bir əsiz çatın da. Hala almayıb, oynayıb bu. Bir it görsəydi görək, bir reaksiyası nətər o. Yallı itdir. Biraz da vardı itlər, onları da indi göstərəcəm sizlərə. Hala oynayır. Yaxşı. Yaxşı. Sağ ol qardaş. İstəyənlər qardaşın əlaqə saxlasınlar. Yaxşı itdir, amma cəyib yaxından görsəz daha da qiymət verəsiz. Qiymət neçə dedin? 550. 550 dedik də. Bilmiyorum, soruşdum ya, yox. Yaxşı. Sağ ol qardaş. Sağ ol, sağ ol. Hörmətli izləyicilər, daha məcbur oldum ki, bu videonun ortasına bu videonu yerləşdirim ki, sizlərə fikrimi daha da, belə deyim, aydın çatdırım. Deməli, digər kanalımızda, baxın, bu videonun ad bölümündə göy hərflərinin Mübariz Emin TV 2 olacaq. Digər kanalımıza da keçid eləyin, videoları bəyənin, kanalımıza ilk öncə abunə olun ki, bax, hal-hazırda gördüyünüz videoları digər kanalımızda çəkib paylaşacaq. Çünki bu kanalımızda bəzən görürsən ki, bir problemlər olanda digər kanalımızda paylaşırıq. Yəni, həmin adamlar baxmır, yazılardan da görürəm, baxış saylarından da görürəm. Yəni, sizlərdən xahişim odur ki, sadəcə digər kanalımıza keçid eləyin, abunə olun. Bu bütün bazarların videosunun, məsələn, bu həftə
Quş Bazarın diğer kanalımızda bu gün paylaşacağıq. Məsələn, bu gün çəkiliş eləmişik, bu gün də paylaşacağıq. Gələn həftə belə deyək, it bazarını orada paylaşacağıq. O bir həftə mal bazarını, yəni çəkdiyimiz gündə, həmin günündə paylaşacağıq inşallah. Sizlərdən xahişim odur, digər kanalımıza çəkin, abunə olun. Bunlar da gəliblər özləri gəlib satılmağa deyəsən, hə? Fırlanırlar. Ax boş-boş abi gedincə görək. Gəlin götürün aparın da. Yəni burada bu belə belədir. Yəni kim istəyir gəlsin götürsün aparsın. Yolun qırağında gəzirlər. Sizin əslində dəyəriniz yoxdur. Usta sizə dəyər verməyib. Bu keçəcəksiniz da. Çölə buraxanlar var. O diyarı var, hə? Bu bundan hal-hazırda. Qardaş, o pişiyi gətmisən satmağa. Çəçək. Yo, sən yox, sən yox pişiyi çəçəcəksən. Bu adresi səhv salmısan, hə? Sən də pişiydi. Bura it bazarıdır. Düşsə əlindən göydə götürəcəklər. Hə. Bu nədir cinsi? Nə? Şotland pişiyi. Ya başını sonradan qoyublar. Bu nə? Balacadır. Şotland dedin də? Hə. Erkək, dişi. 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 O da yox. Hə. Qiymət nədir bunda? Bunu 100 manata deyirəm. İstəyən olsa aşağı verir. Həki nömrədir. 100 manatdır. Aşağı da verir. 055. 464. 464. 24-25. 24-25. Hə, yaxşı. Sağ ol. Hə, nədir bunlar çalar? Qurd basarlar da. Ha, qurd basarlar. Ana, dədə, səndədir bunları. Ana, dədə, səndədir. Hansı firma? Hə? Hansı firma? İmişdi. Oralarda mənə bir hədiyyə eləmədilər ki, mən də bir qurd basar satayım. Hə, erkək, dişi. Hamısı erkəkdirlər. Hamısı erkəkdir. Bir də göstər baxaq, ala bir. Qəşəkdirlər, yəni. Neçə deyirsən bunları? 80 deyirəm. 80 manata. O, onu da bir dənə göstər də belə. 80 manata. Qəşəkdir abi. Bu gözəldir. Hamısı erkəkdir. Bu ondan da qəşəkdir. Hələ ağzı 400 da belə deyək. 80 manata. Bu vapşı onlardır. Bu da biləklidir. Birinin ağzı yaxşı olanı bilək şey olur. Əladırlar amma. Nömrəm var qoymağa. 051 583 583 28 28 28 Ünvan hardadır Bakıda? Mərdəkəndə. Ünvan Mərdəkən dedin də? Hə, yaxşı. Qardaşın da nömrələrini qoyduq. Ağladılar amma. Qardaş, cinsi nədir bunun belə? Qurd basardır. Qurd basar. Bu neçə günlükdür belə deyək? 1 ay 20 günlük. Hə, 1 ay 20 günlük. Bu hardan almasan belə sürüyor ya belə buradan? Qubadan göndəriblər. Qubadan göndəriblər. Qurd basar. Qurd basar. Yerli itimiz də belə deyək. Bu qiymət neçədir bunda? Qiymət 100 manat. 100 manat. Quyruğu da fırlanır ha. Quyruğu da simit quyruq. Ha, simit quyruqdur. 100 manata. Nömrə qoymaq istəyirsən belə? 055 955 757 7057. Almaq istəyənlər hara yaxınlaşa bilərlər ya necə? Zığda yaxın. Zığda. Yaxşı, sağ ol qardaş. Sağ ol. Ətraflı göstərdim. O çox ürəkli qızdır. Qurd basar ürəkli də onsuz hə? Qanı təmiz olsa püsü. Sağ ol qardaş. Sağ ol, çox sağ ol. Hə, dayı, nədir bunun cinsi? Koko İspanyol deyil. Koko İspanyol. Hə, çıxart istəyirsən bu özə yuxarı biraz. Bunun neçə yaşı var, nədir? Yaşını bilmirəm. Hə, yaşını bilmirəm. Erkəkdir amma. Bəli, bəli, erkəkdir. Neçəyə satsan bəs? 150-yə. 150 manata. Dəyərli dostlar, dediyim kimi bu bazar itazdır, amma mütləq videonu paylaşın ki, baxışımız daha çox olsun. Koko. Siziz. O, dildə bilir ki. 150 manat dediniz da. Nömrəniz var belə qoymağa? 070 nə? 330. 070 330 77 45. 77 45. Sağ ol da. Ünvan hardadır belə? Pirşağa. Pirşağa. Hə, yaxşı, sağ ol. Qardaş, sən nə inədin? Tut bunu. Atca tutca da bunları. Sev, qusullanmalıyıq da. Nə qanlı zadı var yoxsa? Hə, döyüş. Neçə yadı bunlar belə?
200 manata bir tane. Ha üçü de dişidir. Aman retki retki alımı verirdim. Ya bunlar hücum elerler. Ay yok. Ced oynadı. Ced oyunda oynama seçeceğim sen. Koy mu var? Kada cinslerin adı bunlar? Dağıstan sor. Dağıstan cinsi. Ama Valkadav da değiller. Üçü de dişidir. Cet. Yoksa cuma. Bir şey. Multikan değil de yakışı değil akı. Hanı kardeş. Multikan değil de yakışı değil akı. Bunlar neçe dedi? 200 manat ha. Ama bir tercih edildi. Yakışıdır maşın yakındadır burada. Hala bir yiyor. Nömrem var böyle koymak ha. Var. De. 051. 980. 86 86 86 Bu günlükte bu kadar. Video bakarak beğenerek test olabilirsiniz. Sağ olun. Burada eşek çürekti. Zvanoklar ne şey adı? 25 manata. Yaxşı, sağ ol. Nömrə deyilsənsə de. Yox. Yox.